Davam edirik. Son bir ay ərzində Şamaxıda iki zəlzələnin baş verməsi, təbii fəlakətin Bakı və Abşeron yarımadasında da təkrarlanması ehtimalını aktuallaşdırıb. Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzinin şöbə müdürü Tahir Məmmətli Yeni Çağa açıqlamasında qabaqçadan proqnoz verməyin çətin olduğunu deyib. Azərbaycanda zəlzələnin nə zaman baş verəcəyi və neçə bal olacağını proqnozlaşdırmaq imkanımız yoxdur. Desəm ki, zəlzələ olmayacaq, bunun özü proqnozdur. Bunun üçün əlimizdə əsas yoxdur. Hər an hər şey ola bilər. Bunu proqnozlaşdırmaq mümkün deyil. Lakin yaxın zamanlarda güclü zəlzələnin olacağı gözlənilmir. Qaldı ki, Bakı-Abşeron zonasına bu ərazi güclü zəlzələ zonası deyil. Bəs Şamaxıda necə? Güclü zəlzələ təkrarlana bilərmi? Sualını şöbə müdürü belə cavablandırıb. Şübhələnməyə əsas yoxdur. Güclü zəlzələ artıq oldu. Daha nə qədər olacaq ki?